Təəssüf la bildiririk ki, Rusiya Federasiyasının Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan Rusiya sülh məramlı kontingentinin rəsmi məlumatlarında yaşayış məntəqələrimizin adı hələ də uydurma erməni toponimləri ilə qeyd olunur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilir ki, bundan başqa hər dəfə Qaraqabğ iqtisadi rayonunun Dağlıq Qaraqabğ ərazisi kimi qeyd edilməsi də arzuolunmaz haldır. Nazirlik bir daha xatırladıb ki, Azərbaycan Respublikasının Qaraqabğ iqtisadi rayonunun yaşayış məntəqələrinin Azərbaycan toponimlərinə uyğun adlı siyahısı və xəritəsi Rusiyanın Müdafiə Nazirliyi Azərbaycan arasında müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin əvvəlki və hazırki komandanlığı eləcə də Türkiyə-Rusiya birgə monitorinq mərkəzinə Azərbaycan tərəfindən rəsmi qaydada göndərilib və məlumatlarda məz Bu adlardan istifadə olunması barədə dəfələrlə müraciət edilib. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin komandanlığını müvafiq məlumatlarında ölkəmizin ərazisindəki yaşayış məntəqələrinin adlarını rəsmi müraciətimizdə qeyd olunan Düzgün toponimlərlə ifadə etməyə çağırırıq deyə Müdafiə Nazirliyinin açıqlamasında qeyd edilir. Bir daha Rusiya tərəfinin diqqətinə çatdırılır ki, onların ötən günə əks etdirən rəsmi məlumatında Mardakert və Martuni adlandırdıqları Azərbaycan yaşayış məntəqələrinin rəsmi adı müvafiq olaraq Ağdərə və Xocavənddir.